Çoxsaylı Zirə sakinləri adından prezidentə müraciət eləmişik. Susuz qalan əhali prezidentə xahiş edir ki, əhaliyə su verilsin. 2019-cu ildə ona məktub ünvanladıq çoxsaylı imzalarla. Lakin bizim göndərdiyimiz məktuba Azərsu mənfi cavab verdi. Mərhələ-mərhələ çəkəcəyik. Nə vaxt bilinmir. 2020-ci ildə 2 dəfə müraciət eləmişik. Yenə də məktubumuz orada Nazirlər Kabinetindən göndərilir Azərsu-a. Həmin cavab təkrar olunur. Cəmaat qalıb susuz. Su yoxdur. Heç kəs də maraqlanmır. Nə bir gələn var, nə icradan. Zirənin icra nümayəndəsi mən bacardığım iş deyil. Xəzər rayonundan vəbşey gələn yoxdur. Onları ancaq maraqlandırır. Tikinti geçsin, gəlsinlər tikintiləri görsünlər, sənədi var, yoxdur, hörmətlərini alsınlar, çıxsınlar, geçsinlər. Buna vaxta kimi belə olacaq. Burada susuz qalan əhali təxminən nə qədərdir? Çox. Haradasa 65-70 faizi. Zirə qəsəbəsinin 65-70 faizi. Ancaq obyektləri 100 faizlə çəkilib. Zirə xəttinin üstü ilə. Hər gündə suyu bağlayırlar gün ortadan sonra. Hava dolur xəttə. Həmin xətt bu biri gün səhər gəlib cəmaatın sayğacından keçir. Onu da havanı da bizə pulla satır. Azərsu. Müraciət eləmişik, icra nümayəndəliyindən tutmuş Xəzər rayon icra başçısına qədər Mehriban xanıma, prezidentin özünə, Azərsu'nun Qorxmaz müəllimin qəbulunda şəxsən özüm olmuşam 20-ci ilin yanvarın 10-unda. Söz verdi, pul olmadığına görə, pul köçürülmədiyinə görə onların deməyinə gəlmədilər çəkməyə. İndiyə kimi qalıb. Tüm nəslim, dinsim, hamısı burada yaşayıb. Biz insanlar, hamısı yerli adamlarıq. Atam da müharibə iştirakçısı olub. Özüm də iki müharibə iştirakçısıyam. Ki övladım da gedib müharibəyə qayıdıb gəliblər. Hal-hazırda indi uşaqlarım üçün bir qarış da olsun torpaq atamıram ki, mən olasın ev tikim, bir məkan edeyim. Bütün bizim yer, kəndimizin bütün dərhadır. Hamısını zəft ediblər. Bütün obyektlər salıblar. Bütün torpaqlarımızı əlimizə alıblar. Uşaqlarımızı ev tiki bilmirik. Yer alıb edmirik ki, biz uşaqlarımız üçün toy edək. 30 yaşı var uşağımın, 31 yaşı var. Ev tiki bilmədiyimə görə uşağım qalıb evsiz, eşiksiz. Yəni bu torpaqları kimə satıblar? Kimə satıblar, mən bilmirəm. Milyonu olanlara. Kimin pulu var, onlar alıblar. Milyonu bir... olanlara. Hal-hazırda axırıncı torpaq sahəsini götürüb icra, Xəzər rayon icra başçısının ətrafında olanlar axırıncı 3-4 ay ərzində. Bu cəmaat, bu kənd cəmaatı... Deyirsə, istəyirsən, deyir ki, Abşeron rayonu baxır. Abşeron rayonu baxır, sən nəyə lazımsa onda. Onda ləğv olsun o, bu bir. İkincisi də, axırıncı dəfə, Xalq Cəbhəsinin vaxtında aldığımız torpaqlardır. O gündən bugünə Abşeron rayonuna, Xəzər rayonu birləşib, Zirənin torpaqlarını 100%-lə satıblar. Satıblar hamısını. 100%-lə, 99 ilinə. Hamısını satıblar. Hamısını satıblar 99 milyon. Kimisi də bütün obyekt salıblar. Bütün bu obyektlər hamısı. Cəmaatın xəstəliyi götürüb gəlib çatdırıb. Bu xəstəliklər eləyir bizim cəmaatı. 2009-cu ildə cəmaatı aldatdı bələdiyə, torpaq verəcək sizə. Hamısından pul yığdılar. Gəldi aynəs çəkiliş apardı, qaçdı gizləndi. Muavin çıxdı qayıtdı ki, mənim heç nədən xəbərim yoxdur. 2015-ci ildə gəzdilər şəxsiyyət vəsiqələrinin nömrələrini yığdılar. Yenə torpaq verici. Heç gəzə 1 santimetr də olsun vermədilər. Dəniz sahili boyu hamısını zəft ediblər. Daha önce neft şirkətinin yerlərini söküblər, sındırıblar, zəft ediblər, satıblar. İndi bu 5 metr arada get torpağa başlayan, göz açmıyor mu? Burada insan yaşamaz. Səhra. Səhra bunun yalandı. Külək olanda daha
bərbadı vəziyyət olur da. Burada öydə oturmayan bura öydə bütün torpaqdır. Bütün öylər toz torpaqdır. Kürəkdən sonra bir həftələ öylə yollar təmizləyirlər bunu da. Git daha sonra başka ne şirketin buruklağı durur. Buruklağımızı yerini satıp lağımızı. Poliklinikada, adice poliklinikada su yoktur. Bu boyda Ziraat Poliklinikası var. Burada su gelmir. Su gelir oradan buradan. O yoktur. Gaz çöp çıkılarını değiştirip öyle mekanik iki katını yazır. O dözümlü diyor ya bunlar. Hiç dözümlü olmuyor. Mümkün değil. Hiç bir mümkün değil. Burada yaşamam mümkün değil. Daha. Torpağdan ki de evim buradadır. Nefes alamıyorum. O da torpağı vururdan ki su olan yeri. Su oradan su gelirdi. Zəbt edib oranı, kim zəbt edib, necə zəbt edib bilinmir hələ. Nefes alma olmur. O da torpağı vurur ki torpağdan nefes alma olmur, göz görmür. Kör olmuş. Pirallahıya verilən su sahəsi yerli dibli ləğv olub. Uçurdublar, zirəlilərin qazdıqları bağ yerində su quyuları var idi. O vaxtı aldılar, Pirallahıda su yox idi deyən, başladılar Pirallahıya su verməyə. İndi Pirallahıya xət çəkiblər, o yerləri zirəlilərə qaytarmaqdansa, Azərsu quyuları uçurdub, turbalarını, kasalkaları metalloma verib, torpaqları da dağıtdılar. İndi torpaqdan dağ düzəldiblər, üç tərəfdə, bir tərəfdə də zabor. Götürə bilər, orada şəxsi parniklər salırlar. 99 ilinə özəlləşdiriblər, özlərinin deməyinə, köyünə tarixlə. Abşeron rayonundan alıblar sənə. Nə ilə əlaqədardır biz? Səbəb nədir? Su verdinsə, əhalini təmin edib, qutardın su yerlərini ləğv elədin. Xahiş edirik, belə şeylərə prezidentimizə müraciət edirik. Azərsudan maraqlansın, o su sahələrini nəyə görə ləğv elədi? Hər dəfə gedmişəm, neçə dəfə gəlib bura icra hakimiyyəti, mən şikayət etmişəm bu suyu görə. Hər dəfə gedmişəm, belə danışmağa deyirlər mənə ki, sizin kərtiyacınız hələ hazır deyil. Bu neçə ilin kərtiyacıdır, neçə kətin kərtiyacıdır mənim içindən hazırlıq eləyə bilmirlər. Hər tərəfə su verirlər, gəlirəm ki, bizim düz yolun ağzında qalırıq. Xəstəxana bizim yanımızda, obrisi bizim yanımızda. Hər dəfəsində gəlirəm, yaxud sizin kərtiyacınız qalıb, sizin kərtiyacınız hazır deyil. Bu nə vaxt hazır olacaq dostum?